Pensiyalar artacaq. Gözünüz aydın. Səhər-səhər belə xoş xəbər verim sizə. Yəqin ki, çoxunuz gözləyirsiniz. Nə qədər artacaq, nə vaxt artacaq. 2018-2019-cu illərdə minimum əmək haqqının 130 manatdan 200 manata çatdırdıq. Bu paket bizə 4 milyard manata başa gəldi. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında Maliyyə Naziri Samir Şərifov bildirib. Samir Şərifov qeyd edib ki, hər il pensiyalar üzrə indeksiya artır. Bu il inflyasiya da var. İnflyasiyanın təsirini biz pensiyacılara kompensasiya etməliyik. Növbəti ildə bizim təkcə pensiya fonduna indeksasiya üzrə xərclərimizin əhəmiyyətli dərəcədə artması gözlənilir. Söhbət 15%-dən az olmayan indeksasiyadan gedir. Ona görə də biz baxmalıyıq ki, nə edə bilərik? Bəli. Deyir. Yaxşı şeylər eləyərsiniz inşallah. İnşallah, əlbəttə. Amma razı qalaq. Xeyli adam da gözləyir bu məsələ.